Reumatoid artrit, autoimmün, iltihabı xəstəlik olub, orqanizmdə olan bütün oynaq və sistemləri zədələyir. Reumatoid artrit əsas klinik əlamətləri oynaqların, xüsusilə əl-doraq oynaqlarının simmetrik şəkildə zədələnməsidir. Xəstəliyin əsas klinik əlamətləri 3 aydan çox davam edən ağrı sindromu, oynaqlarda şişkinlik, oynağın funksiyasının pozulması və qanda reumatoidli faktorun yüksək olmasıdır. Reumatoid artritin yaranma səbəbi hər hansı bir infeksiyon faktor və eyni zamanda orqanizmin immun sistemində olan pozğunluqluqdur. Reumatoid artritin müalicə taktikası beynəlxalq protokollara əsasən xəstəliyin forma və ağırlıq dərəcəsindən asılı olaraq kompleks şəkildə aparılır. Reumatoid artrit xəstələr vaxtında düzgün diaqnoz qoyulduqda və adekvat müalicə aparıldıqda bu qrup xəstələr uzun müddət öz əmək qabiliyyətini qoruyub saxlaya bilirlər. Əks halda xəstələr vaxtında düzgün diaqnoz qoyulmadıqda və müalicə düzgün aparılmadıqda bu qrup xəstələr tezliklə əlilliyə düçar olurlar.